Ötən əsrdə Qubadlı dəfələrlə erməni işğalçı qüvvələrin hücumlarına məruz qalmışdır. Bu dövrdə bütövlükdə Zəngəzurla birlikdə Qubadlının kəndləri yandırılmış, dinc əhaliyə divan tutulmuşdur. Bununla belə bütün çətinliklərə və əsəb əziyyətlərə baxmayaraq, hər dəfə erməni işğalçı, erməni qoşunları torpaqlarımızdan qovulmuşdur. 1988-ci ildən başlayaraq Ermənistanla və Dağlıq Qarabağlı sərhəddə yerləşən Qubadlı rayonunun hər iki tərəfdən təcavüzkar hücumlar başlanmış, dinc əhaliyə qarşı terror törədilməsi sistemli şəkildə davam etdirilmişdir. 1993-cü il avqustanın sonuna dək davam edən 5 illik müharibə zamanı Qubadlı rayonundan 238 nəfər şəhid olmuşdur. Onlardan 9 nəfəri ölümündən sonra Azərbaycan Respublikasının milli qəhrəmanı adına layiq görülmüşdür. Laçın, Ağdam, Füzuli, Cəbrayıl rayonları işğal olunduqdan sonra faktiki yarı mühasirə vəziyyətinə düşən Qubadlı rayonu 1993-cü il avqust ayının 30-31-də erməni təcavüzkarlı qüvvələrin işğalına məruz qalmışdır. Erməni işğalı nəticəsində 30 min nəfərdən artıq Qubadlı sakini yurt yuvalarından didərgin düşmüş, Respublikanın iki şəhər və rayonuna məcbur köşkün kimi məskunlaşmışdır. Rayonun 1,2 milyard ABŞ dolar dəyərində şəxsi və ictimai mülkiyyəti erməni işğalçıları tərəfindən tamam və məhv edilmişdir. Ermənilər Qubadlıda 205 mədəni məişət obyektini, 12 tarixi abidəni yandır və talan ediblər. İşğala qədər 33.800 əhalisi olan Qubadlıda 21 orta, 15 8-lik, 15 ibtidai məktəb, 7 məktəbə qədər təhsil müəssisəsi fəaliyyət göstərib, bu tərif və tərbiyə təhsil müəssisələrində 1280 nəfər müəllim çalışıb. Rayondan 111 mədəni maarif müəssisəsi, o cümlədən 60 kitabxana, 10 mədəniyyət evi və 28 klub, 6 avtoklub olub.